Ağdamda qeyri-sabit hava şəraiti Qarqar çayının daşmasına səbəb oldu. Bir sıra fəsadlara yol açdı. Bu barədə dünənki buraxılışımızda xəbər vermişik. Yəqin xatırlayarsınız, sel əkin sahələrinə və bəzi fərdi yaşayış evlərinə doldu. Aidiyyəti qurumlar fəsadların aradan qaldırılması istiqamətində bir sıra işlər görüb. İndi sel sularından səmərəli istifadədən danışacağıq. Bu mümkündür. Elə dünən coşub daşan Qarqar çayda bəndlər qurulur, sel suları suvarma suyu kimi istifadə üçün yönləndirilib. Bütün fəsadlara rəğmən kənd sakinləri sel gəlməyinə sevinib, çünki artıq suvarma suları var. Baxaq görək proses necə həyata keçirilir. Mənbəyini işğaldan azad edilmiş ərazilərdən götürən Qarqar çayına sel sularının tökülməsi bir sıra fəsadları yol açıb. Bunu nəzərə alan aidiyyatı qurumlar tərəfindən tədbirlər görülür. Çayda sahil bərkitmə işləri aparılır. Sel sularının maneəsiz ötürülməsi, torpaqlara ziyan vurmaması və eyni zamanda suvarmada səmərəli istifadə edilməsi ilə bağlı işlər görülür. Çay 3 yerə bölünübdür. Artıq su Ağcabədi ərazisinə, yəni kürə doğru yönəldilibdi. Yerdə qalan hissə isə 2 yerə bölünmüşdü ki, biri Əfəddinin Hacı Turalı kəndi və digəri Əfəddinin özünə suvarmada istifadə etmək üçün planlaşdırılmışdır. 1115 hektar torpaqların suvarılması nəzərdə tutulmuşdur. Bu üsul indiyə dək öz ərazilərini suvarmaqda çətinlik çəkən fermerlərin ürəyincə olub. Elə sahələr var idi ki, oranı suvarmaq fermerlərə baha başa gəlirdi. 10 hektar əkin sahəm var, arpa da var, taxıl da var, yonca da var. Bu qış çox quraqlıq keçdi, biz suvara bilmirdik yerimizi. Yer o qədər quraqıdır ki, növbə ilə çatdırmaq olmurdu. O qədər ürəyimiz açıldı ki, bir sel gəldi də bir yerimizi, yurdumuzu suvaraq. 15 hektar sahəm var, pambıqdır, taxıldır, bir də soğandır. Onu biz artsanla suarırdıq, elə bilən bir çətinlik çəkirdik. Həm də quraqlı keçdi bir. Selin gəlməsində bizə yaxşı oldu, sel suyuna istifadə edirik. Qeyd edək ki, çaylardan gələn suyun əkin sahələrinin suvarılmasında istifadə etməklə elektrik enerjisinə də xeyli qənaət edilir. Belə ki, sel sularından istifadə zamanı 32 ədəd subartizan quyusu söndürülüb. Sadət Ayazqızı, Aslan Məmmədli, Loğman İsmayılov, Məleyin Qlablı, ATV Xəbər, Ağdam.